Salam, biologiya müəllimi Leyla İsmailova. Ağ rəngli kələm kəpənəkləri, löfə şəkilli bığcığı olan may böcəyi, insan yaşayış yerlərində uçuşan ev milçəkləri. Bunları hansı ümumi cəhət birləşdirir? Bunların hamısı həşəratlara aid edilir. Bugünkü dərsimizin mövzusu buğmayaqlar tipi həşəratlar sinifidir. Növ sayına görə həşəratlar, buğmayaqlar içərisində ən çox saylı heyvanlardır. Onlara hər yerdə, bağlarda, tarlalarda, meşələrdə, bostanlarda, hətta insan və heyvanların bədənində də rast gəlmək olur. 1 milyona yaxın növü vardır. Bədən quruluşu. Bədən xaricdən xitin örtüklə örtülmüşdür. Həşəratların bədəni baş, döş və qarıncıqdan ibarətdir. Başda mürəkkəb gözlər, bir cüt bığcıq və ağız orqanları olur. Bəzi həşəratlarda, məsələn, arılarda mürəkkəb gözlərlə yanaşı, həm də sadə gözlər olur. Həşəratlar müxtəlif formalı bığcıqların köməyi ilə qoxuları müəyyən edir. Qidaya uyğunlaşma ilə əlaqədar onlarda gəmirici, sorucu və s. tipli ağız tipləri meydana gəlmişdir. Həşəratların bədəninin döş hissəsində 3 cüt ətraf, bir çox həşəratlarda isə həm də 2 cüt qanad, 2 qanadlarda 1 cüt olur. Döş buğumunun hər birinə qarın tərəfdən 1 cüt ayaq birləşir. Ayaqlar yalnız hərəkət etmək üçün deyil, qidalanma zamanı öz qənimətini tutmaqda və bədənini təmizləməkdə də iştirak edir. Hər ayaq 5 buğumdan çanaq, burma, bud, baldır və pəncədən ibarətdir. Həyat tərzi ilə əlaqədar olaraq tullandırıcı, yüyürücü, üzücü, qazıcı tipli olur. Bəzi həşəratlarda, məsələn bitlərdə, birələrdə parazit həyat tərzi ilə əlaqədar qanadlar olmur. Həşəratlarda qarıncıqda müxtəlif sayda 5-11 buğumlar olur. Onların üst kənarlarında nəfəsliklər adlandırılan tənəffüs dəlikləri yerləşir. Tənəffüs sistemi bədəndə şaxələnən traxeya sistemindən ibarətdir. Qarıncıq əzələlərinin fəaliyyəti nəticəsində hava nəfəslikdən traxeyalara daxil olur və ya bədəndən çıxarılır. Həzm sistemi və qidalanması. Gəmirici ağız aparatına malik həşəratlarda əzələli mədəyə düşmüş qida burada xitin dişçiklərin köməyi ilə üyüdülür. Sonra bağırsağa keçir və həzm edilərək bədənə sorulur. Maye qida ilə qidalanan sorucu ağzı olan həşəratların çinədanı olur və mədəsində xitin dişçiklər olmur. Qan damar sistemi sadə quruluşda olub açıqdır. Yəni qan bədən boşluğunda hərəkət etməklə toxumaları və daxili orqanları qidalandırır. Daxilində qapaqçıq olan boru şəkilli ürək qarıncığının bel hissəsində yerləşir. Qapaqçıq qanın bir istiqamətdə arxadan önə hərəkətini təmin edir. Ürəkdən qan bir damarla bədənə qovulur. Ürəyə isə əzələlərin köməyi ilə 5-6 cüt dəlikdən daxil olur. Həşəratlarda qan yalnız qida maddələri daşıyır və parçalanma məhsullarını bədəndən çıxarır. Tərkibində karbon qazı və oksigen olmur. Tənəffüsdə qazlar mübadiləsində iştirak etmir. Qanı hemolimfadır. Ağ qan kürəciklərlə zəngin ağımtıl, sarımtıl plazmadır. Tərkibində qırmızı qan kürəcikləri olmur. İfrazat sistemi Malpighi borularından ibarətdir. Malpighi borularının sərbəst ucu qapalıdır. Onların əsası orta və arxa bağırsaq arasına birləşmişdir. Malpighi boruları hemolimfa içərisində üzür. Sidik turşusunu, duzları və zəhərli maddələri soraraq arxa bağırsağa ötürür və oradan anal dəliyi vasitəsilə bədəndən xaric edilir.
İfrazatda həmçinin bədəndə olan pis cisimcikləri də iştirak edir. Sinir sistemi digər boğulmayaqlarda olduğu kimidir. Lakin qarın sinir zəncirində 3 ədəd döş düyünü daha yaxşı inkişaf etmişdir. Hiss orqanları: görmədə bir cüt fasetli mürəkkəb göz, qoxu bilmədə bir cüt bığcıq, lamisədə isə ağız çıxıntıları, böcəklərdə həm də dad bilmədə iştirak edir. Bundan başqa, bəzi həşəratların, məsələn, milçək və kəpənəklərin ön ayaqlarında dad bilmə, çəyirtkə və şalalarda isə eşitmə və səs çıxarma orqanları var. Çoxalma və inkişaf. Həşəratlar ayrı cinsiyyətlidir. Çoxalma orqanları qarıncıqda yerləşir. Mayalanma daxilidir. Dişi cinsiyyət orqanı bir cüt yumurtalıq, bir cüt yumurta borusu, bir cüt əlavə vəzi, tək yumurta çıxarıcı boru, toxum qəbul edici və yumurta qoyandan ibarətdir. Erkək cinsiyyət orqanı bir cüt toxumluq, bir cüt toxum borusu, əlavə cinsiyyət vəziləri, tək toxum çıxaran kanal və cütləşmə orqanından ibarətdir. Həşəratlarda mayalanmış yumurtanın inkişafı tam və ya qeyri-tam çevrilmə ilə gedir. Kəpənəklər, böcəklər, arılar inkişafında yumurta, sürfə, pup, yetkin fərd mərhələlərini keçirir. Bu cür başa çatan inkişaf tam çevrilmə ilə gedən inkişaf adlanır. Tarakan, çəyirtkə, taxta piti və bitlər pup mərhələsi keçirmədən yetkin həşərata çevrilir. Yumurtadan çıxan sürfə xarici görünüşünə və qidalanmasına görə yetkin fərdə oxşayır. Yumurta, sürfə, yetkin fərd mərhələləri keçirən həşəratlarda inkişaf prosesi qeyri-tam çevrilmə adlanır. May böcəyinin dişisi torpağa girərək yumurta qoyur. Yayın axırlarında yumurtadan cavan sürfələr çıxaraq çürüntü ilə qidalanır. Ağımtıl və qövsvari olub, bədəni yumşaq xitin təbəqələri ilə örtülmüş sürfənin qanadı olmur. Sürfələr payızda torpağın dərin qatlarına girərək qışlayır. Yazda torpağın üst qatlarına qalxaraq bitki kökləri ilə qidalanır. Qışda yenidən qışlayır. Üçüncü dəfə qışladıqdan sonra yazın axırlarında torpağın dərinliklərinə daxil olaraq puplaşır. Pup may böcəyinin inkişaf dövründə sakitlik mərhələsi hesab olunur. Pup fəal qidalanmır. Payıza yaxın pupların qabığı partlayır və oradan cavan böcəklər çıxaraq qışı torpaqda keçirirlər. Sonrakı ildə onlar torpağın üstünə çıxaraq kütləvi uçuşa başlayırlar. Torpaq arıları, bal arıları, milçəklər, kəpənəklər, böcəklərin bəzi növləri çiçəkli bitkilərin çarpaz tozlanmasında böyük rol oynayır. Bugünkü dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.